Erkin Bey, Ermənistan Azərbaycanın dövlət sərhədini pozdu və bunun səbəbkarı kimi Azərbaycanı göstərməyə çalışdı. Amma Arzu müəllimin də qeyd etdiyi kimi Azərbaycan ordusunun layiqli cavabından sonra tez tələsik kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət etdi. Mən erməni saytlarında belə yazılar da oxudum. Yaranan vəziyyət onu göstərdi ki, biz müttəfiqlərimizə etibar etməməliyik. Yəni kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından heç bir dəstək görmədi Ermənistan. Sizcə hansı əsasla dəstək gözləyir? Ondan başlayaq ki, əslində Ermənistan heç Azərbaycan sərhədlərini tanımır. Ona görə biz çox da belə sərhəd məsələsini argument kimi qəbul etmirik. Zaten de ki, torpaqlarımızı işğalayıb, Qarabağ Azərbaycan ərazisi saymır. Bu demək ki, bizim sərhədlərimizi tanımır. Bizim sərhədlərimizi tanımayan dövlətin biz niyə sərhədlərini tanımalıyıq? Sovet dönemində inzibati sərhədlər olub. Bəli, amma bizim Ermənistanla sərhədin heç bir anlaşmamız yoxdur. Müstəqillik dönemindən nə delimitasiya, nə demarkasiya işləri aparılıb orada. Ona görə ki, sərhəd məsələsini çox da belə şey eləmək. Yəni bu böyük bir cəbhədir. Biz Ermənistandan hər yerdən hücum gözləməliyik. Çünki düşməndir, adı üstündədir. Düşməndən hücum gözləyirlər. Düşmənin hücumuna qəfil, xəyanətkar, nə bilim, gözlənilməz demək olmaz. Anlayışın özünün mənası var. Əgər bu düşməndirsə, deməli onun hər hücumu gözlənilən olmalıdır. Və niyə məhz indi, niyə məhz orada və sairə suallarla biz özümüzü yormamalıyıq. Bu düşməndir, bu hər zaman hər yerdən hücum edə bilər. Bu həm də o deməkdir ki, biz də onlara hər zaman hər yerdə hücum edə bilərik. Ermənistanın indi ağlında tutduğu məqsəd nə idisə, onu təbii ki, hələ araşdırmaq lazım olacaq. Güman olunan şeylər əlbəttə ki, çoxsa artıq yazılıb və deyilib. Mən hesab edirəm ki, biz Paşinyanın səmimi olaraq Rusiyadan üzülüşüb Avropaya getmək niyyətini güman edə bilərik. Düzdür, Paşinyan indi bundan hara qədər gedə biləcək, o çox çətin məsələdir. Və görünən də odur ki, Rusiyanın Ermənistana olan nəzarəti bir yana, amma Avropadan da çox önəmli mesajlar verildi də. Yaxın zamanlarda, ard-arda, qısa bir zaman ərzində Avropa Parlamentinin iki önəmli bəyanat gəldi, açıqlama gəldi və əvvəllər olmayan bir şey yazıldı orada. Dağlıq Qarabağ işğal olunmuş ərazi adlandırıldı. Avropadan Ermənistana verilən mesajın anlamı budur. Avropaya gəlmək istəyirsənsə, Qarabağ Azərbaycana qaytar. Sən Qarabağla bir yerdə Avropaya gələ bilməyəcəksən. Bu, həqiqətən Ermənistanın üzləşdiyi bəlkə də ən ağır diplomatik zərbə oldu son dönəmdə. İndi Avropanın burada marağı nədir filandır, bunu qoyaq bir qırağa. Bundan sonra yəqin ki, Paşinyan o diplomatik zərbənin əvəzinə çıxmaq istədi. O dekabeni oyuna salmaq istədi. Bunlar ağlabatan gümanlardır. Ümumiyyətlə, hüquqi baxımdan bu mümkündürmü, Erkin müəllim? Kollektiv Axı burada təhlükəsizlik hüquq müqaviləsi işləmir. təşkilatının Azərbaycana qarşı hüquq hər hansı bir addımı? işləsəydi, bu boyda işğal var da, Rusiyanın özü Minsk qrupunun həmsədri kimi deməli idi ki, çəkilməlisən sən işğal etdiyin ərazi, ora sənin deyil. Yəni, anlaşılır ki, burada bizə qarşı qurulan oyunun hüquqi çərçivələri yoxdur. Hə, biz üstünlük bizdədir. Hüquq arqumentləri hamısı bizim lehimizədir, bizim xeyrimizədir. Biz ondan faydalanmalıyıq, biz hər yerdə bu haqda danışmalıyıq. Amma eyni zamanda da bilməliyik ki, bizə qarşı oynayanların heç birisi özünü hüquqla məhdudlaşdırmır. ODKB-nin özünə gəlincə, aydın məsələdir ki, ODKB-nin iki üzvü Türk dövlətidir. Qazaxıstan, Qırğızıstan, onlar Azərbaycana qarşı hərəkətə keçməz. ODKB-nin başqa bir üzvü Belarus son illər ərzində Azərbaycana ən çox silah satan dövlətlərdən biridir. Özü də uzaq mənzilli. Yəni Rusiya qalır yeganə. Sizcə Rusiyadan gözlədiyi dəstəyi gördümü? Yox, görmədi. Amma Rusiya təbii ki, Ermənistanın yerinə oradan bizə atəş açası deyildi. Amma Rusiyanın öz alətləri var da. Bax, indi gördünüz, bax, Xəzər dənizində Xəzər donanmasını döyüş hazırlığı vəziyyətinə gətirdi. Yoxlama adı altında. Gəlin baxaq Xəzər dənizinə. Xəzər dənizində ən böyük şəhər Bakıdır. Ən böyük liman Bakıdır. Ən zəngin şəhər Bakıdır. Rusiyanın özünün ən böyük şəhəri Astraxandır Xəzərdə. Onun əhalisinin sayı ilə bir tək Yasamal rayonunun əhalisindən azdır. Yəni yeganə və yaxud bəlkə də əsas strateji hədəf Xəzərdə Bakıdır.
Ve yeri de gelse Rusya'dan sonra en güçlü donanma Azerbaycan'dadır. Sual olunur, Rus donanmasının döyüş hazırlığı kime karşı mesajdır? Erkimem, siz de Tovuzda oldunuz bugünlerde. O ateş sesleri altında yaşamak necə hissi? İnsan beyni belədir ki, seslere verdiş edir. Dinç sesleri eşitmeye verdiş eden beynin yanında insanın bir teker partlasın, diksinecek. Bu qeyri-iradi olarak, bu korkaklık değil. Sadece verdiş etmiyor, ama beyni dinç sesleri öğrenir. Oradaki insanlar artık o atışma seslerine öğreşiblər. Onlar için o adi bir şeydi. Ve ben oldum o Ağdam kendinde de oldum. O dağıntıları gördüm. Öz evinde otura-otura mermi düştü onun evine ve böylece de öldü. Ve öz Ağdam kendi orada olanlar, oradan olanlar düz o yüksekliğin altındadır. Yani gözle aydın görünen bir mesafededir. Oğul itirmek böyük ağır itkidir aileler için. Biz, tabii ki ağır sahneydi gidip o şehit ailelerine baş çekmek. Ama ben orada aynı zamanda bir gurur gördüm. Yani çok gururluydular onlar, oranın insanları. Oldu ki burada sosyal şebekelerde panika falan yaymak isteyenlerin məqsədi qalsın miqrada orada qətiyyən elə şey yoktu. Yani insanlar nə oradan getmək haqqında düşünür, nə oranı vermək haqqında düşünür. Həkçilərimizin əhvalı orduya güvənir, necə idi? Orduya güvənir, eyni zamanda orada ordu ilə yanaşı polis də çox önəmli işlər görür. Hiç mən tanımırdım, orada tanış olduq. Üzr istəyirəm, adını da unutdum. Oranın Tovuzun polis rəisi, polkovnik. Özü məni çəkdi qırağa, biz getdik bir xeyli yol getdik yuxarıya doğru. İndi hara qədər gedə bildiksə, göstərdi mənə hər yeri. Eyni zamanda dedi ki, bax, mən özüm döyüş vaxtı burada oturmuşam. Bu, orada bir polis məntəqəsi var, kənddə. Ki, özüm rəis... Şizad. Şizad. Orada oturdum ki, insanlar görsün ki, bax, buradayıq. Yani bu çok önemli bir şey. O bölgeni gelip görmek lazım. Hərbçiləri gördünüz. Onların da əhval ruhiyyəsini bilmek bize maraqlıdır. Sivil olarak çok da böyle əskərlərlə tamasda olmadım. Mənim en çok təsir edən yaralı əskərlərlə görüş oldu. Şəmkirdəki hospitalından görüşə bilmədik. Çünkü yenicə əməliyyatdan çıkmışlar, reanimasiyadaydılar. Ama Gəncədəki yaralılara baş çektik. Bir neçə palatada yerleştirilmişler, hamısına getdik. Xoşbəxtlikdən hamısı yüngül yaralardı, qoldan, ayaqdan, qəlpə yaralarıdır. Özde biz jurnalistsiz getmişdik, yanın telekamera falan yok idi ki, deyəsən ki, pafosla danışıb məni cəmat görsün. Yox, o adi palatada böyle göz-gözə söhbətlər idi. Orada soruşanda ki, bəs... Bu an sizə nə edə bilərik, nə istəyirsiniz? Bax, Bakıdan gəlmişik, Milli Məclisi olaraq, Adil Əliyev Milli Məclisi sədri müavini də oradaydı. Onlar dedi, ya biz tək şey istəyirik, tez sağalıb yerindən döyüşə getmək. Və bunu biri demədi, hamısı dedi. Oldu ki, ruh yüksəkliyi möhtəşəmdir. İnsanlar orduya güvənir, ordu da öz gücünü bilir artıq. Yani bu əvvəlki ordu deyil. Orada müasir silahlarda işlenen mütəxəssislərimiz də yetişib. Türkiyənin də yardımı danılmazdı. İsrailin, başqa ölkələrin bizə mütəxəssis yetişdirən və bizə müasir silah satan ölkələrin hamısının payı var bu işdə. Ordu indi ordudur. Ordu əmrə tabidir. Ordu öz fəaliyyətlə məşğul deyil və öz başına bir iş görə bilməz. Ona görə ordunun necə çalışdığını və necə düşündüyünü bilməsən, onu qınamaq asandır. Niyə cavab vermirlər, niyə buradan hücum eləmirlər, niyə oradan? Yəni, qınamaq da olmur. İnsanlar emosiyalarını hansısa bir şəkildə ifadə etmək istəyirlər. Bu da hansısa mənada orduya dəstək kimi qəbul olunar mənada. İnsanlar qələbəyə susanıblar, insanlar qələbə istəyirlər. Artıq istəyirlər ki, ordumuz hücuma keçsin və... qalib gəlsin, nə qədər müdafiə olunmaq olar. Təbii ki, hər dəfə cavab ateşini düşmən susdurulur ifadəsi artıq ikrah doğurur cəmiyyətdə. İnsanlar real qələbə istəyirlər, insanlar torpaqların qaytarılmasını istəyirlər və insanlar bilirlər ki, ordu buna qadirdir. Yalnız indi bax, geopolitik şərtlər də ona uyğun yetişməlidir. Bax, indi Türkiyənin artan gücü haqqında burada danışıldı. Mən ona bir şey əlavə edə bilərəm ki, məsələn, Türkiyə artıq Rusiya ilə baş-başa gələ biləcək dövlətə çevrilib. Suriyada bunu görürük, Liviyada bunu görürük. Rusiyanın Türkiyə üzərində yeganə önəmli üstünlüyü nüvə silahdadır. Amma nüvə silahı da elə bir silahdır ki, onu bəzən işlədənin özünün əleyhinə çevrilə bilir. Ki,
ilk işletmək riski var da. Amma belə quruda Türk ordusu, Rus ordusu ilə Suriyada, Liviyada və indiki müasir silahlarla da gördünüzsüz onu kadrlarda yayılıb. Yəni o baxımdan Türkiyə Rusiyadan çox da belə çəkinən bir dövlət deyil. Biz sadəcə olaq Qafqaz bölgəsində Rusiya ilə Türkiyə ilə birbaşa üz-üzə gəldiyini görməmişik. Amma bu cür davam edərsə, kim bilir, bəlkə də o da olar. Mən bunu arzulamıram, heç kəs yanlış anlamasın. Və mən az öncə də dediyim ki, burada da hər kəs o fikirlərdir ki, bizim ordumuz elə tək başına Ermənistanla başa gələ biləcək, ona qalib gələ biləcək bir ordu. Başkomandan İlham Əliyevin müraciətindən, çağırışından sonra minlərlə gənc orduda könüllü xidmət etmək üçün müraciət etdi. Bunu necə qiymətləndirirsiniz? Bu mənəvi dəstəyin bir formasıdır. Yəni, əslində çağırış və səfərbərlik işlərinə məsul olan dövlət qurumu bəlli bir qanunvericilik çərçivəsində işləyir, onun planı var və səfərbərliyə alınan insanların da siyasi var. Bizim hamımız hərbi xidmətə yararlı insanlarıq, yaşımız çatır, ehtiyatdayıq və o ehtiyatın içində də növbələr var. Hansı mütəxəssis, hansı anda daha lazım olacaqsa, məsələn, ola bilsin, orduya daha çox mühəndis lazım olacaqsa, ilk öncə ehtiyatda olan mühəndis təhsilli insanlar çağırılacaq. Yəni, nə bilim, yəni bu istənilən halda daha çox mənəvi bir dəstəkdir. Sağ olsun hər kəs bu dəstəyə göstərən kim oldusa. Bu eyni zamanda həm də siyasi mesajdır. Burada oturan səfirliklər, beynəlxalq təşkilat hamısı gördü o izdihamı, o insanları. Bəli. Çünki çox zaman belə təəssürat yaranırdı ki, və yaxud yaratmaq istəyirdilər ki, güya burada nə bilim militarist bir hökumət var. Sülh anlaşmasına qarşıdır. Və yaxud əksinə başqa bir yönləndə o birlər yazırdı ki, güya az qala təslimçi sülhə hazırdır. Çeşitli provokativ ideyaları yoxlamağa çalışırdılar. Amma görəndə ki, yox, xalq var burada. Və bu xalqın qarşısında heç bir hökumət təslimçi sülhə gedə bilməz. Ümumiyyətlə, heç bir hökumətin belə bir şey ağlına da gəlməz, o ayrı məsələ. Amma yenə deyirəm, mən xaricdəkilərin düşün. Çünki mən çox eşitmişəm diplomatların dilindən. Məsələn, deyiblər ki, filan vaxtı filan yerdə bizim olub, müharibədən sonra anlaşdıq, o oldu. Məsələn, Avropa ölkələrindən çox deyirlər, bilirsiniz, indi onların Fransa, Almanya, Polşa dəfələrlə dəyişilib o sərhədlər. Və də görsən deyirlər ki, nə olsun, əvvəl bizim idi, indi olub, indi bunlarda qalıb, amma biz Avropa Birliyində sərhədləri götürmüşük, birləşdik. Siz də belə bir şey deyil, mən bunu kimə deyirsiniz axı, nə üçün deyirsiniz? Yəni, hiss olunurdu ki, hamı bilir ki, Azərbaycan haqlıdır. Amma eyni zamanda elə hamı Azərbaycandan güzəşt gözləyir. Təbii ki, adətən güclü tərəf güzəşdə gedər, amma bu məsələdə bizim güzəşdə gedəcəyimiz bir şey yoxdur. Bizim öz torpaqlarımızı bizə bazarlığa çıxarırlar ki, gəl, 5 rayon indi, 2 rayon sonra, nə bilim, bunu verək, onu götürək. Belə şey ola bilməz. Ona görə bu dəstək həm insanların küçələrə tökülüşməsi, həm insanlara gəlib bu səfərbərlik siyahlarına yazılması, könüllü orduya getməyə hazır olduqlarını bildirməsi çox güclü bir mənəvi dəstəkdir və bayaq da deyilən kimi ordumuzun da buna ehtiyacı var. Amma orası da aydındır ki, dövlətin planı var, proqramı var, qanun var, o qurum ona uyğun işləyir. Bu elə deyil ki, hər kəs gəldi, yazıldınsa səni çağıracaqlar, elə deyil. Hələ səni yoxlayacaqlar. Amma sizin də dediyiniz kimi, hər halda mənəvi dəstəkdir. Ən önəmlisi də. Bilirsiniz, Azərbaycan Prezidenti yeni Xarici İşlər Naziri Ceyhun Bayramovu video format şəklində qəbul edərkən bildirdi ki, Azərbaycan imitasiya naminə danışıqlar aparmaq fikrində deyil. Sizcə yaranan vəziyyət bundan sonra nə vəd edir? Erki, mən sizdən başlayaq, buyurun. Birincisi, mən yeni Xarici İşlər Nazirinə uğurlar arzulayıram. İkincisi, o çıxışda mənim qısa olsun deyə bir şey deyəcəm, diqqətimi, çünki ən əsas o çək. Prezident Xarici İşlər Nazirinə Avropa Birliyi ilə sazişi hazırlanmasını sürətləndirməyə tapşırdı. Mənə elə gəlir ki, burada, bax, girişdə dediyim sözlərlə də bir əlaqə var. Çünki prezident, gördünüz də, ATƏT-i də tənqid eləyir ara sıra, Avropa Şurasını da eləyir. Yeganə neytral və ya hətta müsbət sözlər söylədiyi beynəlxalq qurum varsa Avropa Birliyidir. Və son zamanda, ötən ay gərək ki, sorğunun nəticələri də yayıldı ki, Azərbaycan əhalisi arasında, beynəlxalq təşkilat qurumların arasında ən nüfuzlusu Avropa Birliyidir. Avropa Birliyi Qarabağ məsələsində həmişə qıraqda durub, üstünlüyü ATƏT-ə verib, anlaşılan səbəblərə görə, çünki Minsk qrupunu BMT-nin Təhlükəsizlik Şurası yaradıb. Amma son zamanlar Avropa Birliyi
çox fəallıq göstərir bu işdə və o iki açıqlama, o bəyanat çox önəmlidir və mənə elə gəlir ki, prezident bu sözü həm də cavab jesti olaraq söylədi ki, sizdən orada belə bir dəstək gəldisə, bundan sonra da biz sizinlə sazişi sürətləndirək. Bu Azərbaycan üçün çox önəmlidir. Burada hər kəs anlayır Avropa Birliyi ilə sazişin önəmini. Onun detallarına girməyə vaxtı zaten yoxdur. Amma mənim diqqətim o cəlb elədi və bir halda ki, prezident tapşırıqların arasında bunu xüsusilə vurğuladı. Güman ki, Xarici İşlər Nazirindən bizim də bunu gözləmək haqqımız var.